Hoş gördük değerli izleyiciler. Verişimiz ikinci saatindayıq və biraz əvvəl anons elədiyimiz kimi bugün Yasama Rayon Məhkəməsinin inzibati binasında 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülmüş Azərbaycanlara qarşı xüsusi qəddarlıqla işgəncələr vermək ittiham olunan iki erməni hərbçinin məhkəmə iclası başlayıb və biz bu proseslərlə bağlı istərdik ki, həmkarımızla əlaqə quracağıq və onların taliyi necə olacaq o vaxt istəyərdik ondan öyrənək. Bəli, Nuridə Yahyazadə bizə bu barədə məlumat verəcək. Nuridə, hər vaxtın xeyir olsun. Salamlayırıq səni. Hər vaxtınız xeyir, Rəsim və Çinərə. Mən də sizi və işgüzar səhər izləyən hər kəsi salamlayıram. Salam, Nuridə. Nuridə, gedişat barədə bizə məlumat verərdin. Hansı yeniliklər var? Çinərə, artıq bir saatdan artıqdır ki, belə deyək, Yasama Rayon Məhkəməsi binasında həmin şəxslərin, yəni Lütfiq Mikritisyan və Alyosha Xosrovyanın məhkəmə prosesinə start verilib və bununla əlaqədar olaraq artıq belə deyək, məhkəmə iclasının əsas məqsədi bəllidir. Bugün əsasən təqsirləndirilən şəxslər və zərər çəkənlər dinlənilir, onların ifadələri hakim qarşısında alınır. Qeyd edim ki, bu məhkəmə işi ilə bağlı, daha doğrusu cinayət işi ilə bağlı ittiham aktı mayın 20-sində təsdiqlənib Bakı Hərbi Məhkəməsinə göndərilmişdi və hal-hazırda gedən məhkəmə iclasına da elə Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyev sədrliyi eləyir. Lütfiq Mikritisyan və Alyosha Xosrovyanın əməlləri barədə ətraflı məlumat vermək istəyirəm. Rəsim qeyd etdi ki, artıq onlar 1-ci Qarabağ müharibəsində əsir götürdükləri hərbiçilərə, Azərbaycanlı hərbiçilərə, eyni zamanda girov götürdükləri mülki şəxslərə qarşı amansız rəftar ediblər, işgəncələr veriblər və qeyri-insani davranışlar sərgiləyiblər. Bu davranışlar nədən ibarət? Qeyd edim ki, əvvəldə də dedim ki, artıq bir saata yaxındır ki, proses başlayıb və biz bir neçə şahid ifadəsini, daha doğrusu zərər çəkənlərin bir neçəsinin ifadəsini dinləmişik. Ümumi olaraq belə deyə bilərəm ki, həmin şəxslər əsir olduqları müddətdə açsız qalma, işgəncəyə məruz qalma, eyni zamanda ağır işlərə cəlb olunmalarından bəhs edirdilər. Bu hadisələr təbii ki, 1-ci Qarabağ müharibəsində həmin şəxslər tərəfindən onlara qarşı törədilmişdi. Qeyd etmək istəyirəm ki, bu şəxslər cinayət məcəlləsinin bir neçə maddəsi üzrə təqsirli bilinirlər. İlk olaraq 113 işgəncə maddəsi, daha sonra 115.2 müharibə qanunlarını və adətlərini pozma maddəsi və 318.2 Azərbaycan sərhədlərini pozma maddəsi ilə təqsirli bilinirlər. Eyni zamanda 279.1-ci maddədə var cinayət məcəlləsində bu şəxslər həmin maddələr üzrə də təqsirli bilinirlər. Bu maddə isə özündə qanunsuz olaraq hərbi birləşmələr, silahlı birləşmələr yaratma əməlini, cinayət əməlini özündə ehtiva eləyir. Bu şəxslərlə bağlı cinayət əməlinə, onların cinayətlərinə hüquqi qiymətin verilməsi üçün məhkəmə prosesi artıq iyun ayının əvvəlindən başlayıb, bir neçə məhkəmə iclası olub, bu da o iclaslardan biridir. Hələlik hökmün oxunması bu iclasda gözlənilmir, bir neçə iclas sonra artıq onların cəzaları bəlli olacaq. Bununla bağlı da sizə ətraflı şəkildə məlumat verəcəyik. Hələlik çatdıracaqlarım bundan ibarət nəsə bir sualınız varsa cavablandırmağa hazıram. Təşəkkür edirik Nuridə sənə ətraflı məlumata görə. Qeyd eləyək ki, elə məhkəmədən canlı bağlantıda əməkdaşımız Nuridə Yahyazadə idi və o detallı şəkildə bütün xəbərləri verdi və Lütfiq Mikritisyan və Alyosha Xosrovyanın məhkəməsinin gedişatının hansı mərhələdə olduğuna dair detallı şəkildə danışdı. Belə, dəyərli izləyicilərimiz, məsələlərdən biri bundan ibarət idi, yəni müzakirə mövzularımızdan biri. Bu idi, digəri isə son günlərdə xüsusilə də elə verilişimizin birinci hissəsində də biz bu barədə məlumat verdik. Yanğınlar müntəzəm hal almağa başlayıb. Hardasa bina yanır və yaxud da obyekt yanır. Davamlı şəkildə müxtəlif hadisələrlə üz-üzə qalırıq və dünən ərzində biz bunun səbəblərinə dair də çalışdıq ki, araşdırma aparaq və həm əmlak eksperti, həm nəqliyyat eksperti, həm də Fövqəladə Hallar Nazirliyinin nümayəndələri geniş şəkildə danışdılar ki, buna səbəb həm parklanmaların düzgün olmamasıdır və yaxud da ümumiyyətlə olmamasıdır və yaxud da həyət evlərində, bina evlərində həmin avtomobillərin düzgün yerləşdirilməməsidir və Fövqəladə Hallar Nazirliyinin maşınları da həmin binalara daxil ola bilmirlər. Bu zamanda müxtəlif problemlər ortaya çıxır və vətəndaş məsuliyyətsizliyi deyə qeyd olundu həm də. Bəli, vətəndaş məsuliyyətsizliyi burada ola bilər və eyni zamanda bu bazarda bir sığorta məsələsi də var. Zərər çəkmiş, ona deyən zərəri hansı formada və hansı qurum tərəfindən sığortalana bilər?
Ümumiyyətlə, hansı hallarda bu sığorta hadisəsi zamanı dəymiş zərər ödəniləcək? İstərdik ki, bu haqda danışaq, sığorta ekspertlərindən müzakirəmiz aparaq. Həm ASAN-ın ekspert qrupunun üzvü Vüqar Hüseynli hal-hazırda bizim qonağımızdır və eyni zamanda sığorta mütəxəssisi İlkin İbrahimovla da Skype bağlantısı edib bircə müzakirəmizi aparacaq. Vüqar müəllim, zəhmət olmasa buyurun studiyamıza. Xoş gördük sizi. Hər vaxtınız xeyir olsun, xoş gördük sizi. Xoş gördük. Təbii ki, hər bir vətəndaş, buyurun zəhmət olmasa, hər bir vətəndaşı düşündürən əsas sual ondan ibarət idi ki, bugün biz həm yanğınlarla, müntəzəm şəkildə yanğınlarla üz-üzə qalırıq, çünki havalar da istiləşib, digər tərəfdən bir o qədər də ciddi almırıq bu məsələləri. Düşünürük ki, bizdə olmaz, amma əslində hər bir ailə üçün, hər bir ev üçün bu təhlükə var. Bu hallar baş verən zaman sığorta bunu necə tənzimləyir? Yəni, prosedur əslində necədir? Biz əmlakımızı sığortalamışıq, amma prosedurlar əslində necə həyata keçirilir belə hadisələr baş verən zaman? Çox gözəl sualdır və vaxtında verilən bir sualdır. Çünki təcrübə göstərir ki, son illərdə sığorta məhsullarının satışı artıb və insanlar sığortalarını əldə etdikdən sonra çox vaxtı bilmirlər ki, yəni bunun istifadə qaydası nədir, hara zəng eləməlidirlər, necə müraciət eləməlidirlər. İlk öncə hamı sığorta şəhadətnaməsində heç olmasa bir dəfə də olsa baxıb, oradakı telefon nömrəsini, sığorta şirkənin telefon nömrəsini telefonuna yazmalıdır. Çünki o, yəni bədbaxt hadisə zamanı heç kimin ağına gəlmir ki, mən o sığorta şəhadətnaməsini tapım. Simboli, yəni, üzr istəyirəm, xüsusi olaraq, yəni bu dəqiqə çoxsa da kağız formasında olduğuna görə o da yanmış ola bilər. Ona görə biz ilk öncə sığorta şirkətimizə zəng edib məlumat verməliyik. Bu bir. İkincisi də hər bir sığorta hadisəsi dövlət qurumları tərəfindən qeydiyyat almalıdır. Yanğındırsa Fövqəladə Hallar Nazirliyi tərəfindən, əgər təbii fəlakətdirsə Meteorologiya və məsələn Fövqəladə Hallar Nazirliyinin arayışları tələb oluna bilər. Əgər bu cinayət işidirsə, misal üçün kimsə qəsdən zərər verib qonşusuna və yaxud başqa bir obyektə, bu halda təbii ki, polisə müraciət eləməliyik. Yəni, aidiyyatı dövlət qurumlarına müraciət edib onlara məlumat verməliyik və onlardan arayış almalıyıq. Və üçüncüsü də ən əsas sənəd, yəni zərərin haqqında bir smeta xərcləri. Yəni, sığortalı, yəni zərər çəkən şəxs sığorta şirkətində nə qədər zərər çəkdiyini göstərməlidir. Yəni, bu tək Azərbaycanda belə deyil, dünyanın hər yerində sığorta hadisəsinin və zərərin həcmini müəyyənləşdirmək sığortalının vəzifəsidir. Son vaxtlar həm ticarət obyektlərində və eyni zamanda yaşayış evlərində də yanğın hadisələri biz müşahidə edirik. Elə bugün səhər saatlarında da yenə də yaşayış evində növbəti yanğın baş verməsi ilə bağlı xəbəri yayılmadı. İstəyərdik ilk olaraq sahibkarlara deyən zərər. Deyək ki, ticarət obyektində bazarda hadisə baş verdi, yanğın hadisəsi oldu. Sahibkar, etiraf edək ki, bir o qədər marifli deyil. Hara, kimə, necə müraciət eləməlidir ki, ona dəymiş zərər ödənilsin? Artıq o qədər asanlaşdırılıb ki, hər şey. Yəni, proses belədir ki, sahibkar sığorta şirkətinin telefonla müraciət eləyəndə çağrı mərkəzində oturan mütəxəssislər, yəni orada çalışan əməkdaşlar yönləndirirlər, məlumat verirlər ki, baxın, ilk öncə bunu eləməlisiniz, ofisimizə yaxınlaşmalısınız. Xüsusi ərizə forması var. O ərizə forması doldurulduqdan sonra altında çox vaxtı hansı sənədlər təqdim olunmalıdır və növbəti addımlar nə olmalıdır, o barədə məlumat verilir, həm də ki, o xidmət göstərən mütəxəssislər əlavə olaraq da, yəni ki, ətraflı şəkildə məlumat verirlər. Yəni, çətinlik yoxdur. Əvvəlki kimi, məsələn, əvvəllər zərər çəkənlər şikayət edirdi ki, biz bilmirik, hara müraciət edək. Ofisin yerini tapa bilmirik, telefon nömrəsini tapa bilmirik. Amma artıq hər şey asanlaşır. Telefon nömrəsini unutduğumuz zaman belə Google-a yazırıq, məsələn, sığorta şirkətinin adını yazırıq və yaxud, məsələn, icbari sığorta bürosu deyə bir qurum var. Artıq 10 ilə yaxındır fəaliyyət göstərir. Hər şeyi unutsaq belə, icbari sığorta bürosuna müraciət edib, mən harada sığortalı idim, unutmuşam. Mən də bir insanım, məsələn, yəni unutqanlıqla unutmuşuq hansı sığorta şirkətini sığortalanmışıq, zəng edib oraya ünvanımızı, PIN kodumuzu və yaxud hər hansı başqa bir məlumatı deməklə biz məlumatı əldə edə bilirik. Onlar da yardımcı olurlar. Onlar yönləndirirlər, bilər ki, filan sığorta şirkətini sığortalısınız, telefon nömrələrini verib oraya yönləndirirlər. Oraya da zəng etdikdən sonra artıq bütün proses rahat şəkildə davam edir. Əslində, biraz mariflənmək lazımdır və detallı şəkildə bilməliyik ki, biz hara müraciət edək, nə edək, biraz çaşqınlıq yaranır və hər bir
insan da bunu bir o kadar da bilmir ve önceden mariflendirme de bu sebepten önemlidir. İstərdik ki, elə sığorta mütəxəssisiyle de müzakirəmizə devam edək ve görək ki, aslında bir çox hallarda biz müşahidə edirik ki, müəyyən bazarlarda, evlerde yangın hadisesi baş verir ve bu zaman kifayet kadar ciddi bir məbləğlər ortaya çıxır. Yəni, həmin şəxslər zərərlə üzləşirlər. Ama əsas sual ondan ibarət olur ki, həmin şəxslərin sığortası var mı? Sığorta olmadıqda məlum olur ki, həmin şəxslərin zərəri ödənilməyəcək. Bəzi hallarda bu büyük bir rezonans doğurur və artıq bu nöqtədə qırılma baş verir. Əslində, həmin obyektlər zərərlərini qarşı, daha doğrusu öncədən hesablayıblar mı və sığorta olunublar mı? Əsas sual da bundan ibarətdir. Sığorta eksperti ilə geniş şəkildə danışacağıq və bizimlə bağlantıda İlkin İbrahimovdur. İlkin bəy, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun, herkese salamlayırıq. İlkin bəy, ötən həftə ən çox müzakirə edilən və bizi də kədərləndirən hadisələrdən biri də İmişli bazarında baş verən yangın hadisəsidir və bu əslində nə ilk deyil, yəqin ki, nə də son olmayacaq. İlkin olaraq istəyərdik məlumat verəsiniz, əgər təbii ki, bu haqda məlumatınız varsa, həmin şəxslər öz əmlaklarını sığortalamışdılar, yoxsa yox? Qeyd etmək istəyərdim ki, bu yangın hadisəsi əvvəlki böyük ticarət mərkəzlərində baş verən yangın hadisələrindən heç də fərqlənmir. Yəni, ümumi daha geniş ərazini əhatə edir. Eyni zamanda sığorta ilə bağlı sığortalanma yəni, ümumiyyətcə yoxdur orada. Yəni, bu da təəssüf doğru. Burada məsələ nədir? Məsələ burada hər tərəfin, demək, bu məsələlərdə öz üzərindən atmasıdır məsuliyyətlərini. Məsələn, belə deyək, bazar rəhbərliyi məsuliyyəti öz üzərinə götürməlidir və bazarın fövqəladə hallarla bağlı yanğın təhlükəsizlik qaydalarına əməl etməlidir. Biz yaxşı bilirik ki, Fövqəladə Hallar Nazirliyi bütün qurumlara və ümumiyyətlə obyektlərə bu məsələ ilə bağlı xəbərdarlıqlar edir. Bu xəbərdarlıqları bazar rəhbərliyi öz üzərinə götürüb bunları aradan qaldırmalıydı. Digər tərəfdən, hansı ki orada sahibkarlar var, bunlar bu məsələdə icarə haqqı verirlər. Onlar da bazar rəhbərliyindən tələb etməliydilər ki, bizim sığorta məsələlərimizi həll edək. Burada bir paradoks hal da yaranır ki, eyniylə ki, demək, bu sahibkarların özü də vergidən bir çox hallarda yayınırlar. Ona görə də bazar rəhbərliyi öz üzərindən atır, sahibkarlar öz üzərindən atır və Fövqəladə Hallar Nazirliyi də bu məsələdə göndəriş verir. Yəni, burada o öz üzərindən atmır bu məsələləri. Yəni, ümumilikdə demək istəyərdim ki, hər yerdə vəziyyət eynidir. Proses olaraq, demək, hər kəs sığortalanmalıdır. Sığortalanma ilə bağlı hər kəs öz üzərinə o məsuliyyəti götürməlidir. Məsuliyyət üzərinə götürülmədikdə, belə hallar baş verir. Sonda həmişə olduğu kimi vətəndaşlar haradasa gəlirlər icra hakimiyyətlərinin qabağına, müəyyən dövlət orqanlarına qeyd edirlər ki, bununla bağlı bizə kompensasiya verilməlidir. Bu bir mənalı şəkildə deyirəm ki, bu məsələdə artıq vətəndaşlar belə məsələlərə ümid etməlidirlər. Ona görə ki, dövlətin yürütdüyü siyasət var, bu sosial anlayışda icbari sığortalılıq var. İcbari sığortalılığın üzərində həm dövlətin məsuliyyəti var, hansı ki dövlət məcbur edir, məcbur etmə tədbirləri görür. Eyni zamanda sahibkarların da burada məsuliyyəti var. Bunlar heç vaxt öz yaxalarını yəni geri çəkməməlidirlər. Ona görə ki, bu məsələdə onların da məsuliyyəti var axı. Onlar vergilərlə bağlı məsələləri həll etməlidirlər ki, sığorta şirkətləri də oraya gəlib maraq görsətsin. Gəlin belə deyək. Daha böyük ticarət mərkəzləri, hansı ki orada təhlükəsizlik qaydaları filan öz yerindədir. Biz belə bir praktikaya baxsaq, şəhər mərkəzindəki ticarət mərkəzinin bir çoxları uğrunda sığorta şirkətləri, belə demək mümkünsə, mübarizə aparırlar orada sığortalanmaq üçün. Nəyə görə? Orada görürlər ki, hər şey qaydasındadır, vergi məsələsi qaydasındadır, yağın təhlükəsizlik məsələləri qaydasındadır. Ona görə də sığorta şirkətləri ora can atırlar ki, getsinlər oranı sığortalasınlar. Amma belə məsələn, hansı ki böyük biz gördüyümüz bazarlar, regionlardakı bazarlar, şəhər kənarlarındakı ticarət mərkəzi biz görürük ki, yanır. Yanma zamanı biz orada yəni bir çoxunun, hətta 100%-ə qədərinin sığortasının olmaması burada görünür. Yenə də qeyd edirəm ki, bu məsələdə
sahibkar, nə sahibkarlar, nə də orada ümumi bazarı demək icarəyə verən sahibkar yaxalarını geri çəkməməlidirlər. Birinci növbədə onlar öz demək yerlərində səliqə səhman yaratmalıdırlar. Qayda qanun yaratmalıdırlar ki, sığorta şirkətləri də eyni ilə gəlsin orada, oraya maraq görsətsin. İstərdik bu məsələ ilə bağlı Vüqar bəy sizin də fikirlərinizi öyrənək, sonra kim bəy ilə müzakirəmizi aparacaq. Vüqar bəy, deyək ki, bazar sahibi həmişə olduğu kimi bir məsuliyyət daşımır. Sahibkar öz obyektini sığortalamayıb. Yəni qanunvericilikdə belə hal yoxdurmu ki, yəni qonşunun obyekti yandı, zərər başqasına dəydi və o sığortalanmayacaq. İlk öncə qeyd eləmək istəyərdim ki, İlkin bəyin dedikləri ilə razıyam. Hətta onun çox gözəl bir Facebook səhifəsi var. Yəni sığorta hüquq pozmaları və s. yəni hadisələrlə əlaqədar. Yəni maraqlanan şəxslər varsa, yəni ki, bu cür hadisələrlə, hətta çox vaxt görürük, yəni mən də izləyirəm, çünki sığorta sahəsində işlədiyimizə görə maraqlı fikirlərlə bölüşülür və oradakı hadisələr və əgər hüquq pozmalar falan olursa, yəni orada bu maraqlı müzakirələr gedir. Sizin sualınıza qayıtdıqda, ilk öncə yəni bir daha xatırlatmaq istəyərdim ki, 2011-ci ildə qəbul olunmuş qanunda, yəni icbari sığortalar haqqında qanunda sahibkarın bir də məsuliyyəti də sığortalamaq məcbur, yəni icbaridir. Yəni mən məsələn bir obyekt işlədirəm, məndə əgər yanğın baş verdi və bu yanğın getdi başqa bir digər obyektlərə də ziyan vurdu, bu məsuliyyət də icbari şəkildə sığortalanır və məbləğ də az deyil, yəni 100 min manatlıq bir təminat verilir sığorta şirkətləri tərəfindən. Bunun da nəzarəti mən sizdən razıyam. Yəni əgər indi İlkin bəyin dediyi kimi sahibkar deyir ki, bazarın sahibi sığortalamalıdır. Bazarın sahibi deyir ki, yəni müəyyən səbəblərdən dolayı mən bunu eləyə bilmirəm falan. Bu hardasa, yəni bunu boşluq deməyim, amma bir zəif nöqtəmiz var. Məsələn, avtomobillərin icbari sığortasında polis və radar sistemi yəni yaxalayıb cərimələndirə bilir. İstər sahibkar olsun, istər fiziki şəxs, yəni avtomobilin sahibi. Amma əmlakın sığortasında biraz o nəzarət zəifliyi var. Yəni bir sahibkar və yaxud bazarın sahibi obyektini sığortalamayıbsa, onu bu dəqiqə yəni cərimələndirmək və onu sığortaya cəlb etmək biraz çətin olur. Əgər bu şeydir, yəni sistem təkmilləşdirilsə, buna doğru yəni iş gedir, bunun üzərində işlər gedir təbii ki. Amma təkmilləşdirilsə inşallah bu problemlərdən də aradan qalxır. Vüqar bəy, bir sualım da olacaq. Xüsusilə də söylürük ki, biz əmlakımızı sığorta etməliyik. Bu çox vacibdir. Əhəmiyyətindən danışırıq, amma əsas məsələlərdən biri də kriteriyalardır. Həmin əmlak hansı kriteriyalara sahib olmalıdır ki, biz onu sığortalaya bilək? Fiziki şəxslərdə hər şey çox asandır. Yəni bölgələrə görə bölünür. Bakı, böyük şəhərlər, Sumqayıt, Gəncə kimi və s. və kiçik şəhərlər və kəndlər. O kriteriyalar budur, yəni coğrafik bir kriteriyalardır. Qiymətlər də ona görə bölünür. Amma sahibkarlıq fəaliyyəti ilə məşğul olanlar üçün, yəni sahibkar artıq deyə bilməz ki, əvvəlki kimi, ki mənim sığorta haqqım, yəni sığorta xərclərim çox yüksəkdir, düzgün hesablanmır, məntiqsizdir falan. Çünki qanunda yəni artıq bütün su altı daşlar yığışdırılıb. Sahibkar heç vaxt şikayət eləyə bilməz və heç kimi müqəssir eləyə bilməz ki, ədalətsiz bir sistemdir, ondan sonra mən bilmirdim və yaxud orada belə bir hallar yazılıb ki, bunlar yəni imtinaya səbəb ola bilər və s. Bunlar artıq tamamilə aradan qaldırılıb. Risklər də, yəni tariflər risklərə görə bölüşdürülür və risklər də fəaliyyət növündən asılı olaraq hesablanır. Yəni heç bir sahibkar deyə bilməz ki, nəyə görə mən sığorta haqqını çox ödəyirəm, digəri az ödəyir. Məsələn, niyə neft şirkəti bu qədər ödəyir? Mən isə, məsələn, mənim adı bir pərakəndə satış, yəni ayaqqabı dükkanım var, mən niyə neft şirkətindən daha çox pul ödəməliyim və yaxud onlarla eyni pul ödəməliyim? Elə bir şey yoxdur. Yəni pərakəndə satışla məşğul olan ayrı məbləğ ödəyir, neft şirkətləri, təhlükəli fəaliyyətlə məşğul olan təbii ki, onlar başqa qiymətlərdir, yəni başqa tariflərini hesablanır və yanaşma tam ədalətlidir. İlkin bəylə soruşmaq istəyərdik, onda fikirləri bizim üçün maraqlıdır. İlkin bəy, biz sahibkara dəyən zərər və sahibkarın problemindən danışdıq fövqəladə hallar zamanı. Eyni zamanda son günlər elə bir gün yoxdur ki, biz efirlərimizdə yaşayış binalarında, mənzillərdə yanğın hadisəsindən danışmayıq. Bəs bu cür hadisələrdə zərər çəkmiş öz əmlakını necə sığortalamalıdır? Burada qanunvericilik nə deyir?
Demək, fiziki şəxslərin sığortalanma Vüqar bəyin dediyi kimi bu daha sadə formadır. Nədir? Birinci növbədə vətəndaşın ya qutçası olmalıdır, ya da yeni tikilidədirsə müqabiləsi olmalıdır. Bu məsələlərlə bağlı qanun açıqdır və sadəcə olaraq bu bölgələrdən asılı olaraq 50-30 manat arasında dəyişir. Yanğının baş verməsi məsələsindən bağlı bu məsələ bir mənalı şəkildə sığortalanma ilə bağlı riskləri sığortalayacaq, hansı ki yanğınlarla bağlı riskləri sığortalayacaq. Ona görə ki, demək, bildiyimiz kimi yeni tikililərdə o Fövqəladə Hallar Nazirinin əməkdaşları da qeyd edirlər ki, burada məsələn avtomobillərin daha çox parklanma yerləri olur, ərazilərin daha sıx olur və s. Bu məsələlərlə bağlı bəli, müxtəlif problemlər var, amma bu problemlərin də yenə deyirəm ki, aradan qaldırılması məsələsi birinci növbədə sığorta amilidir. Hansı ki vətəndaşlar öz əmlaklarını sığortalasalar, onlar daha rahat şəkildə olacaqlar. Hansı ki o riski daha çox demək sığortalayacaqlar deyək daha ki. Məsələn bir binanın əgər həyətinə bir neçə müddət sonra gələcəksə, demək Fövqəladə Hallar Nazirliyinin maşını yanğın söndürənləri filan, orada sığortanın olması çox böyük əhəmiyyət daşıyacaq. Çünki bu evdə baş verən daha böyük yanğınların demək sığorta ödənişini sığortalar ödəyəcəklər. Ona görə də bütün vətəndaşlara tövsiyə edərdim ki, birinci növbədə daşınmaz əmlaklarının icbari sığortasını demək əldə etsinlər. Bundan sonra əgər içəridə daşınar əmlaklar varsa, yəni daşınar əmlaklar deyəndə mebellərdən söhbət gedir, televizor filan, yəni içəridə nə daşınırsa o əmlaklardan söhbət gedir ki, bunlar könüllüdür. Vətəndaş bunu edə də bilər, etməyə də bilər. Amma o divarlar, döşəmə, tavan və s. bu hissələr var ki, daşınmaz əmlaklardır. Bunu qanun bir mənalı deyir ki, siz bunu etməlisiniz, məcbursunuz bunu etməyə. Hətta məsələn, sənədli evlərə bunu məcbur edir. Ona görə də birinci növbədə vətəndaşlara tövsiyə edərdim ki, bu məsələlər, bu sığorta məsələlərini etsinlər. İkinci tərəfdən də hansı ki sığorta şirkətləri də, indi gəlin biz obyektivlik naminə deyək ki, biz baxırıq ki, daşınmaz əmlakın icbari sığortası ilə bağlı statistikaya baxmışıq. Sığorta haqları çoxalıb, sığorta ödənişləri azalıb. Sığorta haqları 31% çoxalıb, yəni 4 ayın nəticəsinə görə 3,5% sığorta ödənişləri azalıb. Yəni burada sığorta şirkətləri də müəyyən mənada vətəndaşlarla diqqətli olsalar daha yaxşı olar ki, hansı ki burada vətəndaşların da motivasiyası güclü olar ki, biz sığorta hadisələri zamanı müraciət edirik sığorta şirkətlərini, onlar da müəyyən mənada daha yaxşı formada bizi sevindirirlər. Təşəkkür edirik sizə. Ətraflı şəkildə öz fikirlərinizi bizimlə bölüşdüyünüz üçün, Vüqar bəy, sizə də minnətdarıq studiyamıza gəldiyiniz üçün və çox əhəmiyyətli mövzu ətrafında fikirlərinizi tamaşaçılarla bölüşdüyünüz üçün. Təşəkkür edirəm. Çox sağ olun, Vüqar bəy. Deməli, Çinarə, daşınar daşmaz əmlakımızı, həyatımızı sığortalamalıyıq. Əks halda belə bir bədbəxt hadisə baş verərsə, kimsə bizim əmlakımız özümüzlə maraqlanmayacaq və dənizdə boğulma halları son zamanlar artır. Bunu istəyirik ki, müzakirə edək. Geniş şəkildə müzakirə edəcəyik studiyamızda, amma ondan öncə Müdafiə Nazirliyinin yayımladığı görüntülər var və bilirsiniz ki, artıq iyunun 28-də Azərbaycan və Türkiyə arasındakı hərbi əməkdaşlıq çərçivəsində Mustafa Kemal Atatürk 2021 birgə təlimlərinə start verilib və o təlimlərdən yeni görüntülər var. Gəlin birlikdə izləyək. İzlədik və qeyd eləyək ki, bu təlim
Bakıda keçirilir. Biz bilirik ki, Anadolu Kartalı təlimleri də Konya'da keçirilir. Ama bu təlim, yəni Mustafa Kemal Atatürk təlimi Bakıda keçirilir. Və möhtəşəm görüntüləri də izlədik. Bir xəbəri də təqdim edək. Daha sonra isə əsas mövzumuzun müzakirəsinə keçəcəyik. Dövlət Təhlükəsizlik Xidməti və Daxili İşlər Nazirliyi Ağdamda əməliyyat keçiriblər. Və Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində yabanı halda bitən narkotik tərkibli bitkilər aşkar olunub və az öncə də qeyd etdiyim kimi bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, Ağdam rayon polis şöbəsinin və Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində işğaldan azad olunmuş Əli Ağalı kəndi ərazisində yabanı halda bitmiş çəkisi 106 kilogram olan 1074 ədəd çətənə kolu aşkar olunub və məhv edilib. İndi isə günümüzün mövzusuna keçək. Dənizdə boğulma halları artıb. Hər gün biz bu xəbərləri eşidirik. Səbəb nədir, problem nədir və onun qarşısı necə alınmalıdır? İstərdik ki, müdafiə məsələləri üzrə, təhlükəsizlik məsələləri üzrə ekspert Elmar Nuraliyevlə bu haqda danışaq. Elmar bəy, zəhmət olmasa buyurun studiyamıza. Xoş gördük sizi. Salam, xoş gördük. Elmar bəy, təbii ki, dənizdə boğulma halları xüsusilə də çimərlik mövsümü açıldıqdan sonra mütəmadi olaraq baş verir və yay mövsümü bizim üçün təhlükəli mövsüm hesab edilir bu baxımdan. Sizin fikrinizcə dənizdə boğulma halları daha çox hansı səbəblərdən yaranır? Doğrudur, bir çox mütəxəssislər, daha doğrusu insanlar hesab edirlər ki, üzməyi bacarmadıqları üçün, amma faktlar onu göstərir ki, bəzi hallarda çox peşəkar şəkildə üzə bilən insanlar da bu təhlükə ilə üz-üzə qalırlar. Səbəblərdən danışaq ilkin olaraq. Ümumiyyətlə, çimərlikdə təhlükəsizlik məsələsi kompleks yanaşmalı olan tədbirlər planıdır. Yəni, çimərlik mövsümü başlamamışdan qabaq, hər il su altı baxışlar keçirməlidir. Və çimərliyə texniki rəy veriləndən sonra, yəni çimərlikdə insanların həyat və sağlamlığı üçün hər hansı təhlükə olmadığına rəy verildikdən sonra ondan sonra çimərlik mövsümü açılmalıdır. Yəni tək bir xilas edicinin olması çimərlikdə təhlükəsizlik tədbirlərin görülməsi demək deyil. Ümumiyyətlə çimərlikdə təhlükəsizlik məsələsi 3 istiqamətdədir. 1. İnsanların riayət etməli olduğu təhlükəsizlik qaydaları. 2. Çimərlik kimin balansındadırsa, hansı qurumun balansındadırsa və yaxud da hansı fiziki və hüquqi şəxsin balansındadırsa onun riayət etməli olduğu təhlükəsizlik qaydaları və adət üzrə nəzarət ilə müvafiq qurumların nəzarət təşkili həyata keçirtməsi. İnsanlar, belə deyək, daim həmişə getdiyi çimərliklərdə daha çox statistika göstərir ki, həmişə getdiyi çimərliklərdə boğulma halları ilə üzləşiblər. Yəni, belə deyək, bir çimərliyə insan dəfələrlə gedir və bir dəfə orada artıq çimərlikdə boğulma halıyla üzləşir. Hətta boğulanlar da olur. Yəni, bələd olduğu üçün risk edir. Bu nədəndir, bəli. Çimərlik ümumiyyətlə, əgər dünənləri hava küləkli olubsa, ümumiyyətlə küləyin sürəti saatda, belə deyək, saniyədə 10-12 metrdən çox olarsa, dənizdə çimmək qadağandır. Hər gün, əgər dünənləri küləkli olubsa, bu günləri dənizə getmək, su altı baxış keçirilmədən, ola bilər suyun dibinin reliefində müəyyən dəyişikliklər əmələ gəlsin, fiziki aşınmalar, yarğanlar, su axınları əmələ gəlsin. Yəni, buna baxış keçirmədən insanların ora girməsi bu təhlükəlidir insanların həyatı üçün. İnsanlar ona görə öyrəşdikləri çimərliklərə gedirlər və belə deyək, dünənləri hava küləkli olub, su altı axınlar əmələ gəlib və yaxud da müəyyən yarğanlar əmələ gəlib və yaxud da dənizdə, çimərlikdə təhlükəsizlik qaydalarına riayət eləməyib, ola bilsin içkili, ola bilsin çimərlikdə hansısa oyunlar təşkil ediblər, ola bilsin insanın səhhətində hansısa bir problemləri olub və belə deyək, çimərlikdə bu bir üzə verib və boğulma təhlükəsizlik üzləşir. Biz boğulma hallarının statistikasına nəzər yetirək, icazə verilən çimərliklərdə demək olar ölüm halları yoxdur. Amma qeyri çimərliklərdə bu hadisələr, boğulma halları baş verir. Bəs onda bu qeyri çimərliklər nədən ötürüdür? Həmin ərazilərdə, xidmətlərdə var və hər kəs gəlir orada, dincəlir. Amma adiyyatı qurumlar da var. İndi kimsə boğuldu, öldü, yəni hər şey onun üzərinə atmaq olmasaq, adiyyatı qurumlar da buna nəzarət etməli. Yəni çimərlikdən kənar sahələrdə niyə görə insanlar istifadə eləməli? Çox doğru qeyd edirsiniz. Ümumiyyətlə, qeyri-çimərlik anlayışı ləğv olunmalıdır.
Bu dünya praktikasında bu cür belə deyək, qeyri çimərlik anlayışı yoxdur. Dünyanın demək olar ki bütün ölkələrində çimərliklər bütün çimərliklər hamısı nəzarət olunan çimərliklərdir. Yəni qeyri çimərlikdə insanların çimməsi qadağandır. Yəni bu günləri belə deyək, qeyri çimərlik ərazisi hansı qurumun balansındadırsa, ola bilər icra hakimiyyətinin balansında, ola bilər icra hakimiyyəti müəyyən şirkətlərə 10 illik, 50 illik oranı icarəyə verib sahibkarlıq fəaliyyəti üçün və o sahibkarlıq fəaliyyətində həmin müqavilədə qeyd olunub ki, çimərlikdə təhlükəsizlik qaydana riayət olunmasa nəzarət olunsun. Yəni insanların boğulmaması, orada belə deyək, digər fəaliyyətlə məşğul olmaması, çimərliyə əlavə qayıq, katamaran, suda istifadə olunan adamların gətirilməməsi. Yəni bunlar hamısı qeyd. Ancaq təəssüflər olsun ki, yəni bu günləri qeyri çimərlik anlayışı var. İnsanlar o qeyri çimərlik anlayışına qeyri çimərliklə üz tutur. İndi bunu digər tərəfdən yanaşsaq, bu günləri qeyri çimərliklər ləğv olunsun. Ancaq insanlara alternativ vermək lazımdır. Yəni çimərliklər ləğv olundu. İnsanlar gedəcəklər çimərlik ərazilərinə. Bu gün çimərlik ərazilərində belə deyək, girişdə müəyyən məbləğdə pul verilir, pulundan buraxılır. Və bu cür praktika dünyanın heç yerində yoxdur. Yəni, hər yerdə ən lüks otellərin yerləşdiyi, belə deyək, onların çimərlikləri var. Orada digər insanlar, əhali üçün giriş təmənnasızdır, pulsuzdur. Dayanacaqdan istifadə pulsuzdur. Həmən yerin xidmətindən istifadə edərlərsə müəyyən ödəniş olunmalıdır. Ona görə bu günlər həmən insanlar belə deyək, qeyri çimərliklər bağlansa, o insanlar üst tutsa digər yerlərə. Təbii ki, digər yerlərdə ödəniş olsa, həmən adamlar qayıdıb bu narazılığa səbəb olacaq və yenə də qayıdacaqlar həmən nəzarətsiz çimərliklər. Ona görə qeyri çimərlik anlayışı ləğv olunmalıdır. Bu günləri gətirib kimsə həmən qeyri çimərliyin yanına bir dənə köşk qoysa, nəsə bir satmaq istəsə, bir nəfər gələcək ki, olmaz, icazə almaq lazımdır. Axı görürsüz nəzarət var. Bir nəfər gətirib ora bir dənə qayıq salsa, bir nəfər gələcək mütləq ki, olmaz qayıq salmaq. Görürsüz nəzarət var. Qeyri çimərlik olsa da nəzarət var, ancaq insanların da çimməsinə nəzarət etmək lazımdır. Yəni, əgər təhlükəlidirsə, burada insanların həyat və sağlamlığı üçün təhlükə varsa, təbii ki, buna yol vermək olmaz. Demək istəyirsiniz ki, həmin ərazilərdə əslində insanların çimməsinə icazə verilməlidir və eyni zamanda həm də onlara nəzarət olunmalıdır. Biz əslində qeyri çimərlik deyəndə tam olaraq nəyi nəzərdə tuturuq? Gəlin ondan danışaq. Çünki bəzi hallarda suyun çirklilik səviyyəsi həmin ərazilərdə həddindən artıq çox olur. Yəni məsləhət deyil vətəndaşlara o ərazilərdə çimmək. Yoxsa söhbət daha təmiz, sizin söylədiyiniz kimi şəxsi şirkətlərə təhvil verilmiş çimərliklərdən gedir. Qeyri çimərlik həm Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən suyun çirklənməsinə verilən rəy, bir də Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə sularda nəzarət dövlət xidməti tərəfindən su altı baxışlar keçirilir. Əgər suyun altında belə deyək, fiziki olaraq aşınmalar, yayğan, yəni su altı axınlar bu cür belə deyək, vəziyyət qeydə alınıbsa, ona görə o çimərlikdə çimmək belə deyək, qadağan olunur. Yəni həmin ərazi qeyri çimərlik sayılır. Ancaq qeyri çimərlik, yəni bu verilən rəyə əsasən qeyri çimərlik sayılır. Yəni bu cür təhlükəli bir yerdirsə, buna aidiyyatı üzrə müvafiq dövlət qurumları tərəfindən, yəni yüksək dövlət qurumları tərəfindən bu cür rəy verilirsə, burada insanların çimməsi nə dərəcə doğrudur? Qadağa kim nəzarət edir? Qeyri çimərliklər kimin balansındadır? Ümumiyyətlə, Azərbaycanda bütün, belə deyək, Xəzər dənizinin Azərbaycan sahil boyu bütün çimərlikdə sularda, bütün çimərliklərə nəzarət, Fövqəladə Hallar Nazirliyinin, belə deyək, kiçik həcmli gəmilərə nəzarət sularda xilas etmə xidməti tərəfindən həyata keçirilir. Yəni öncədən hesab edirsiniz ki, hətta bizim qeyri çimərlik dediyimiz ərazilərdə də ciddi şəkildə yoxlamalar olmalıdır və həmin ərazilərdə hər hansı bir bədbəxt hadisənin baş verməsi əslində həmin qurumu bu məsuliyyətdən xilas eləmir. Çünki nə qədər xəbərdarlıq olunsa da vətəndaş buna gedə bilər, yəni öz həyatını təhlükəyə ata bilər, amma həmin ərazidə ona yoxlanış keçirilməlidir, nəzarət olmalıdır. Təbii ki, qeyri çimərliklərdə... Əslində keçirilirmi bu nəzarət? Nəzarət keçirilir, ancaq nəticə, yəni faktdır. Yəni nəticə maraqlıdır. Əgər bu günlərə qeyri çimərlikdən istifadə edən şəxslər varsa, əgər bu günlərə qeyri çimərlikdə boğulan şəxslər varsa, demək ki, nəzarət tədbirlərini daha geniş formada baxmaq lazımdır. Yəni, belə deyək, hətta cənab prezidentin 2017-20-ci illərdə çimərlikdə turizmlə bağlı, belə deyək, tədbirlər planından bağlı fərmanı da var. O həmən fərmanda
yeni çimərliklərin kəşf olunması, bu çimərliklərdə insanların 200 metrdən bir sahilə rahat düşməsi üçün, həmən düşmək yerlərində məlumatlandırma lövhələrinin olması, insanların pulsuz maş avtomobillərini park eləmək üçün yerlərin olması nəzərdə tutulub. Yəni, əgər bu günləri demək ki, qeyri-çimərlik anlayışı ləğv olunub, bu cür çimərliklərə keçmək lazımdır. Yəni, çimərlik varsa, mütləq orada nəzarət tədbirləri olmalıdır və insanların da təhlükəsizlik qaydaları haqqında ilkin məlumatları olmalıdır. Yəni, bu günləri insanlar çoxu çimərliyə gedir, ancaq bilmirlər hansı təhlükəsizlik qaydana riayət etsin, çimərlikdə boğulma halıyla üzləşəndə nə etsinlər. Yəni, bəlkə də belə çətin görünə bilər, ancaq elə çətin olmayan qaydalar var. Məsələn, boğulma hallarında əsasən insanlar nədən istifadə edirlər? Əllərini yuxarı qaldırırlar, kömək çağırırlar. Əllərini yuxarı qaldırmaq suda insanı suyun dibinə aparır. Əllərini yuxarı qaldırır, barmaqların uclarını aşağı eləyir ki, ayağı suyun dibinə dəysin. İnsan panikaya düşür. Və panikaya düşdüyüzə əl yuxarıda, ayaq yerdə insan suyun dibinə gedir. Mütləq qayda yarı otaq vəziyyətdə əlləri yana atmaqla elə bir belə deyək, misal üzərindən pişiyin belini sığallayır. Bu formada yarı otaq qalmaqla insan suyun üzərində qalır. Və yaxud da axına düşərkən nə etməlidir? Axına düşərkən ümumiyyətlə axınlar insanı boğur, axınlar insanı boğmur. Axına düşdükdə axınları belə baxanda da görmək olur. Yəni görüb suya girməmək olar. Axınlar suyun normalda rəngi mavi, açıq mavi rəngdə olduğu halda axınlar olan vaxtı suyun rəngi ağ rəngdə olur və suyun üzərinə köpüklər əmələ gəlir, batır. Yəni, bu gözlə görünür. Eni 3 metr, 5 metr, bəzi hallarda 20-30 metrə qədər də ola bilir. Uzunluq civarı, yəni bunlar rəqəmlərdir, 50 metr civarında olur. Axınların müddəti 3-5 dəqiqə olur. Yəni, suyun üzərində axına düşən şəxs ilk növbədə sahilə paralel üzməklə, yəni, sahilə paralel üzməklə, yəni 3-5 metr və yaxud da bir 10 metr üzməklə, yaxud da suyun üzərində 3-5 dəqiqə qalmaqla axından xilas olmaq olar. Yəni, bu, belə deyək, ilkin təhlükəsizlik qaydalarıdır ki, yəni insanlar bunu bilərkən ilk növbədə bilsinlər, panikaya düşməsinlər. Yəni, bu təhlükəsizlik qaydalarını bilməklə, əgər axına düşərsə, suda boğulma riski ilə üzləşərsə, yəni ən azı bundan qurtulmaq olar. Bəs boğulduğunu gördüyümüz şəxsə necə kömək edə bilərik? Yəni, həmin şəxsə digər şəxslər necə kömək edə bilərlər? Çünki zaman-zaman bunun da kifayət qədər təhlükəli olduğu söylənilir. Batan şəxs digərini də sürətlə batıra bilir. Bəli, batan şəxs, belə misalda var, saman söpündən də belə yapışar. Batan şəxsə üzdən yaxınlaşmaq olmaz. Batan şəxsə mütləq arxadan yaxınlaşmaq lazımdır, qoltuğun altından, boyun hissəsindən, əgər belə deyək, olarsa saçından tutmaqla. Yəni, bu nə üçündür? İnsan suyun üzərində 180 dərəcə, yəni siz onu arxadan tutanda insanın başı suyun üzərində qalmaqla onu sahilə tərəf üzüb çıxartmaq lazımdır ki, daha çox maye qəbul eləməsin. Ancaq üzdən yaxınlaşsa, təbii ki, o insan batır, yəni hər belə deyək, tutduğu maniyəni aşağı çəkməklə özü suyun üzərinə çıxmaq istəyəcək. Ona görə bu çox təhlükə. Mütləq arxadan yaxınlaşmaq lazımdır, başını suyun üzərində saxlamaqla sahilə tərəf üzmək lazımdır. Çox sağ olun, Elmar bəy. Minnətdarıq sizə ətraflı şəkildə məlumat verdiniz və kifayət qədər faydalı məsləhətlər də verdiniz və tamaşaçılarımız da yəqin ki, ona əməl edəcəklər. Minnətdarıq sizə. Siz sağ olun, çox təşəkkür edirəm. Bəli, biz ayrılan vaxt. Məncə, burada yekunlaşır. Bir xəbərimiz var, istəyərdim onu təqdim edək. Ekoloji və Təbii Sərvətlər Nazirliyi Qarabağ Dirçəliş Fonu Qarabağ Sender layihəsinin təqdimat mərasimində nazirin çıxışı olub və o dünya ictimaiyyətinə müraciət edib və qeyd olunub ki, İşğaldan azad olmuş ərazilərdə yaşıl enerji zonasının yaradılması regionun unikal təbiətin qorunmasına səbəb olacaq. Eyni zamanda dünya ictimaiyyətindən xahiş edib ki, ermənilərin həmin ərazilərdə terror aktlarına bir daha nəzər yetirib və qərar versinlər. Bu və digər xəbərlər ətrafında geniş şəkildə İlahir 24-ün xəbərlər buraxılışında da gün ərzində məlumat əldə etmək şansınız olacaq. Biz isə bugünlük sizinlə sağollaşırıq. Amma söz verir ki, sabah yenə gələcək, elə eyni saatda, eyni studiyaya qarşınızda olacaq. Özünüzə yaxşı baxın. Hələlik. Yenidən görüşəcəyik. Sağ olun, sağlıqla qalın.